Salam, hörmətli həmkarlar. Bugünkü bizim video rubrikamızda audit sifarişçilərinə təminat tapşırığı olmayan xidmətlərin göstərilməsi zamanı təhdid yaradan hallardan bəhs edəcəyik. Bildirirəm ki, bu mövzu ətrafında mən sərbəst auditor Əliyev Natiq və həmkarım Rəşad Hüseynov Ertaş Audit MMC-nin direktor auditoru. Bu barədə biz məlumat verəcəyik. İlk öncə bildirmək istəyərdim ki, audit sifarişçisinə təminat tapşırığı olmayan xidmətlər dedikdə bu barədə bir qısa məlumat vermək istəyərdim. Təminat tapşırığı olmayan xidmətlər dedikdə əsasən auditorun rəy bildirmədiyi digər əlaqəli xidmətlərdən söhbət gedir. Əlaqəli xidmətlər dedikdə, təminat tapşırığı olmayan xidmətlər dedikdə, misal olaraq biz göstərə bilərik vergi məsləhət xidmətləri olan məsələlər, mühasibat çotunun qurulması və yaxud da aparılması ilə bağlı olan xidmətlər və yaxud da şirkətlərdə, sifarişçilərdə daxili auditin aparılması ilə bağlı olan xidmətlər, eləcə də hüquqi xidmətlər və bunun kimi digər əlaqəli xidmətlər nəzərdə tutulur, başa düşülür. Və bunların göstərilməsi zamanı bildiyimiz kimi müəyyən təhdid yaradan halların olma riski mövcuddur. Bu riskləri də biz aşağıda bir neçə qrup şəklində qeyd edə bilərik. Həmkarım Rəşad müəllim bu hallarla bağlı bəzi öz qeydlərini edəcək. Buyurun Rəşad müəllim. Çox sağ olun müəllim. Deməli, müəllimin qeyd etdiyi kimi xidmətlər audit sifarişçisinə həm də əlaqəli digər xidmətlər göstərilirsə, bu auditorun müstəqilliyinə ciddi təhdidlər yarada bilər. Bu təhdidlərin peşə etikası məcəlləsində hər bir əlaqəli xidmət üzrə ayrıca qeyd edilir. Bizim bu gələcək yenə izah edəcəyik. Amma ümumiləşdirilmiş şəkildə bu təhdidlər nə ola bilər? Bu təhdidlər öz marağının, özünə maraq təhdidi. Yəni, auditorun şəxsi və maliyyə maraqları onun qərarlarına birbaşa təsir göstərə bilər. İkinci, öz işini yoxlamaq təhdidi, yəni auditor özünün qurduğu, özünün hazırladığı maliyyə hesabatlarına, istər maliyyə hesabatının hazırlanması nöqteyi nəzərindən, istər daxili audit məsələlərində yoxlama təhdidi yarada bilər. Maraqların toqquşması hər audit müştərisi ilə auditorun maraqların toqquşması baş verə bilər, nəticədə doğru olmayan qərarlar yarada bilər. Yaxınlıq təhdidi, bu o deməkdir ki, müştəriyə çox loyallıq göstərir, onun daim belə deyək də maraqlarını müdafiə edir. Bu da nəticədə nə baş verir? Auditorun müstəqilliyinə təhdid yaradır və qorxu təhdidi, yəni auditor təzyiqlər ola bilər auditora, hansı ki, nəticədə bu auditor qorxudan öz müstəqilliyinə belə deyək, müəyyən şübhələr yarada bilər. İndi bu müəllimin Natiq müəllim dediyi hallar üzrə mühasibat çotu, maliyyə məsuliyyəti hazırlanması, vergi məsləhətləri, digər bu əlaqəli xidmətlərin hər biri üzrə ətraflı məlumat verəcəyik ki, təhdidlər necə yaranır və bunu aradan qaldırmağın yolları hansılardır. Bununla bağlı Natiq müəllim, buyurun. Deməli, bildirmək istəyirəm ki, bu təhdid yaradan əsas hallardan misallar üzrə də keçərək biz mövzunu daha başa düşülən, daha anlaşılır tərzdə çatdıra bilərik. Öz işini yoxlama təhdidi ilə bağlı bir-iki mən misal vermək istəyərdim. Məsələn, adətən praktikada belə hallarla rastlaşırıq ki, olur ki, bəzən auditor, sərbəst auditor və yaxud da audit təşkilatı həmən şirkətin bilirik ki, əgər mühasibat uçotunu aparırsa, maliyyə xidməti göstərirsə, bu onun maliyyə hesabatlarına yoxlayıb rəy verə bilməz. Çünki burada
o zaman deməli müstəqillik prinsipləri və auditin keyfiyyəti prinsiplərinə ciddi təhdidlər yaranır. Bununla bağlı da bu təhdidlərdən yayılma halları kimi beynəlxalq praktikada tətbiq olunan deməli metodlar var. Məsələn, bunlardan biri xidmətlərin ayrılması deməli yollarıdır. Hansı ki, az öncə qeyd etdiyim kimi, mühasibə çoxu xidməti göstərən bir komanda, yəni audit təşkilatı və ya sərbəst auditor ofisi fərqi yoxdur. Bunlar mühasibə çoxunu aparırlarsa, deyək ki, həmən şirkətin, həmin maliyyə ili üzrə maliyyə nəticələrini, maliyyə hesabatlarının auditini mütləq qaydada başqa bir, deməli, tərəfsiz, kənar bir audit təşkilatı auditini aparmalıdır. Belə olduğu təqdirdə istər maraq toqquşması, istər auditin müstəqilliyinə deməli təsir edəcək hallar aradan qalxmış olacaq, həm də obyektivlik qorunmuş olacaq. Həmçinin digər verici xidmətlərində misallara davam etdirsək, verici xidmətləri və digər əlaqəli xidmətlər, olsun IT xidmətlərinin göstərilməsi, ta ki auditor təşkilatı auditorun sifarişçisində həm də proqram təminatının qurulması və uçot sisteminin qurulması, proqram təminatının alınması, tətbiqi üzrə xidmətlər göstərir. Bu da təbii ki, onun müstəqilliyinə müəyyən təhdidlər yaradır bu məsələdə, çünki burada həm də maraqların toqquşması yaranır. Bununla olaraq daha sonra isə auditor qurduğu sistemdə yaratdığı maliyyə hesabatını özü yoxlayır. Bu çox belə deyək də geniş yayılmış bir təhdid növüdür dünya praktikasında. Bunu aradan qaldırmağın da yolları mənim də qeyd etdiyi kimi komandaları bir-birindən ayırmaq, yəni komandaların ünsiyyətini minimuma endirmək. Əgər bunu etmək qeyri-mümkündürsə, mümkün deyilsə, bu zamansa nə etmək lazımdır? Ümumiyyətlə həmin tapşırığı götürməmək, yəni həmin tapşırıq üzrə müqavilədən imtina etməkdir. Eləcə də verici xidmətlərdir. Şirkət da ki, hansısa bir müəssisənin verici planlaşdırmasını edir və yaxud verici optimizasiyası üzrə xidmətlər göstərir. Vergi optimizasiyası üzrə xidmətlər göstərdikdən sonra təbii ki, şirkət də bu məsləhətçinin, yəni belə deyək də, məsləhətçinin məsləhətinə uyğun olaraq vergisini optimizasiya edir və sonradan başa belə ortaya çıxır ki, həm də həmin şirkətin maliyyə hesabatlarında təbii ki, bu vergi öhdəlikləri yazılır. Bu öhdəliklərin formalaşmasında dolayısıyla onunla iştirak etdiyinə görə bu komandaları yenə də bir-birindən ayırmaq lazımdır ki, bir-birinə təsir etməsinlər. Hansısa bir qərar qəbul edərkən bir-birinə təsir müstəqilliyinə zərər gəlməsin. Həm də ki, burada əhəmiyyətlilik də çox böyük rol oynayır. Əhəmiyyətli təsir etməməsi çox böyük rol oynayır. Əgər həqiqətən şirkətin fəaliyyətinin əhəmiyyətli hissəsini, yəni dəyər olaraq əhəmiyyətli hissəsini əhatə edirsə, auditor bu artıq ya auditdən imtina etməlidir və yaxud da vergi məsləhətçiliyindən imtina etməlidir. Buyurun. Eyni zamanda onu da bildirmək istəyərdim ki, bu əlaqəli xidmətlərlə bağlı göstərilən xidmətlər zamanı deməli, təhdid yaradan hallara qarşı tədbir görməmək nəticə etibarı ilə aparılmış auditlərin keyfiyyətinə, etibarlılığına ciddi şəkildə mənfi təsir edir və nəticədə böyük bir risk altında qoya bilir. Və təsadüfi deyil ki, bu kimi hallarla bağlı da Etika məcəlləsində 600 saylı bölmədə də ətraflı və əhatəli qeydlər olunmuşdur. Hansı ki, idarə etmə öhdəliklərinin götürülməsi ilə bağlı qadağalar mövcuddur ki, auditorlar sifarişçi ilə müqavilə bağladıqları zaman bu kimi halları diqqətlə öyrənməli, baxmalı və lazımi məqamlarda hətta müqavilə bağlamaqdan imtinaya qədər qərar verməyi bacarmalıdırlar. Təsadüfi deyil ki, auditor xidməti haqqında Azərbaycan Respublikasının qanununda, eləcə də normativ hüquqi aktlarda da qeyd olunduğu kimi, auditorun mütləq qaydada müstəqilliyi və sərbəstliyi olmalıdır.
ki, o öz qərarlarını bildirərkən, rəyini bildirərkən və yaxud da əlaqəli xidmətlər zamanı gəldiyi nəticələri sifarişçiyə çatdırarkən, həmən nəticələrin sifarişçiyə obyektiv, dürüst və əhatəli, məzmunlu, eyni zamanda da qərəzsiz çatdırmasına nail ola bilsin. Ümumiyyətlə, auditor müəllimin də qeyd etdiyi kimi təhdidləri, yəni hər hansı bir belə deyək, öhdəlik qəbul edərkən audit sifarişi ilə bağlı və yaxud digər əlaqəli sifarişlə öhdəlik qəbul edərkən bu təhdidləri qiymətləndirməlidir. Və təhdidlərin qiymətləndirmə zamanı həmin belə deyək, 3 mərhələdən istifadə etmək olar. Birinci, hansı etik risklərin yarandığını müəyyənləşdirmək lazımdır. İkinci, bu risklər müstəqilliyi pozacaq dərəcədədir, yoxsa yox, o müəyyənləşdirilməlidir. Üçüncü mərhələ, yəni qoruyucu tədbirlərin tətbiqi, təhdidi aradan qaldırmaq və ya minimuma endirmək üçün hansı tədbirlər görülməlidir ki, biz Elçin müəllimlə mən də bu tədbirləri detallı izah etməyə çalışırıq ki, bunlardan da bir çoxu hər bir sahə üzrə, məsələn, Mühasibat Uçotu Peşəkar Etika Məcəlləsində, Peşəkar Mühasibat Etika Məcəlləsində hər bir sahə üzrə, məsələn, mühasibat uçotu və hesabatlıq xidməti üzrə bu təhdidləri aradan qaldırmaq üçün nə etmək lazımdır, ətraflı şəkildə şərh olunur, izah edilir. Deməli, xidməti yerinə yetirmək üçün audit qrupunun üzvü olmayan mütəxəssislərin cəlb edilməsi mühasibat uçotuna aiddir bu. Audit işinin təhlilində və ya göstərilən xidmətdə iştirak etməyən müvafiq təhlilçinin olması, yəni analitik prosedurların icrası zamanı mühasibat uçotunda xidmətində iştirak etməyən mütəxəssislərin istifadə olunması. Həmçinin standart, bu məcəllə daha doğrusu, bu məcəllə ayırır həm də ictimai əhəmiyyətli qurumla ictimai əhəmiyyətli olmayan qurumu bir-birindən ayırır. İctimai əhəmiyyətli qurumdan olmayan qurumlar da daha yumuşaq yanaşır, amma əhəmiyyətli qurumlarda daha səhətdə belə deyək də bir çox xidmətlərin götürülməsini imtinaya qədər gətirib çıxardır. Eyni zamanda bu yanaşma qiymətləndirmə fəaliyyətində də qeyd olunur. Qiymətləndirmə fəaliyyətində də yenə də müəyyənləşdirilməlidir ki, nə üçün qiymətləndirmə məqsədi müəyyənləşdirilməlidir, qiymətləndirmənin hesabatının daha sonra, yəni belə deyək, hesabat dərc edildikdən sonra açıq olub olmaması müəyyənləşdirilməlidir. Və bu tipli bir çox belə deyək, tələblər müəyyənləşdirir. Eyni zamanda qiymətləndirmə xidməti üçün də təhdidləri aradan qaldırmaq üçün ehtiyat tədbirlərini açıqlayır. Yenə də audit qrupunun üzvü olmaması böyük əhəmiyyət kəsb edir. Eyni zamanda yenə də analitik prosedurları icra edən şəxslərin qiymətləndirmə komandasından olmaması, eyni zamanda audit komandasının, belə deyək də, bir sözlə audit komandasının, qiymətləndirmə komandasının ayrılmasının vacibliyini qeyd edir. Ümid edirəm ki, bugünkü rubrikamız faydalı oldu. Hər birinizə təşəkkür edirik diqqətinizə görə. Sağ olun. Nəticə olaraq bildirmək istəyirəm ki, audit peşəsinin cəmiyyətimizdə rolu, əsas rolu ictimai məlumat qorumaqdır. Mühasiblərin və auditorların etibarını qorumağın yeganə yolu etik davranış və müstəqillik prinsipinə sadiqlikdir. Təminat tapşırığı bəzən maliyyə cəhətdən, finans cəhətdən cəlbedici ola bilər. Lakin biz həmişə özümüzə bu sualı verməliyik. Bu xidmət mənim müstəqilliyimə və peşəkar reputasiyama zərər vura bilərmi? Əgər cavab bəlidirsə, o zaman davranış bizdən geri addım atmağı tələb edir. Çünki biz bir auditorun ən böyük kapitalı etimadıdır. Etimad da bir dəfə itirdikdə onu bərpa etmək çox çətindir. Çox sağ olun. Sağ olun.